Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Mənim müştəydim, və sən heç bilmirsən iştihad nə olan şeydir. İndi yoxdur bizlərdə belə şey. Mənim müştəydim, mənim müştəydim düz deyir. O kişi, sən nə bilsən sənin müştəydim? Sənin müştəydimin özü elə bilmir, düz deyir, düz demir. Deyir, vallahu ələm bis savab. Daha doğrusunu Allah bilir, mən iştihadımla bu nəticəyə gəlib çıxmışam. Vələ, mənim müştəydim nə deyir? Düz deyir. Və yaxud mənim alimim nə deyir, düz deyir. Mənim ruhanim nə deyir, düz deyir. Elə deyil məsələ. Bu, hansısa bir futbol komandasına balet eləmək deyil. Həqiqət hələ həqiqətdir. İnsanlardasa bu xüsusiyyət var insan psixologiyası. Necə onu? Mənim dinimdən yaxşı din yoxdur. Bizim dinimiz düzdür. Laf hələ düz də desə ya, çəksən bir məşərə ayağını ki, gəl bura görüm sənə dinin ümumiyyətlə nədir, sənin dinin neçə istədim, var etdi bilməyəcək. Və bilmədiyinə görə xristiyan dünyasından bir-iki dənə söz deyəcəksən ona, ağlına batacaq. Və bəlkə də ağlı ilə olsa qəbul eləyər. Amma nə qoymur onu? Təəssüb, keşlik qoymur. Təəssüblə haqqı qəbul eləmək düz deyil. Təəssüblə batilə inanmaq heç düz deyil. İnsanı gərək əqli idarə eləsin. Ki, mənim alimim deyir, bu düz deyir, mənim müştəydim deyir, bu düz deyir, mənim peyğəmbərim, sənin peyğəmbərim, belə bir şey yoxdur. İnsanların budur cahilliklərindən bir, ikincisi də bir məsələ var ki, bir sərfiyyat var ki, bu mənə sərf eləyir, bu alim mənə sərf eləyir. Bu alim məni çox istəyir, bu alim məni tanıyır, bu alim mənim başıma sığal çəkəndir. İstər düz yolda olsun, istər səhv yolda olsun, xoşum gəlir bundan, bu deyil məsələ. Bunun yaxşı ətrafı var, bu deyil məsələ. Bunun yaxşı hörməti var, nüfuzu var, bu deyil məsələ. Həq bir günəş misalındadır ki, günəş parlayanda digər səma cisimləri öz parlaqlıqlarını itirirlər. Məsələ budur. Və insanlarda olan qürur hissi, o mən məsələsi ki, mənəmlik məsələsi, bu imkan vermir.